Aşkar edilən qonur ayıya baxış zamanı onun üzərində iki güllə yarası olduğu aşkarlanıb. Qonur ayı təxminən 3 yaşındadır, ayının dərisi ilə bərabərində isə 40 kilogramdan artıq əti də aşkarlanıb. Faktı 5 saylı ərazi ekologiya və təbii sərvətlər şöbəsinin əməkdaşları Quba rayonunda keçirdiyi reyd zamanı aşkarlayıb. Şöbənin əməkdaşları Cimi çayının sol tərəfində 3 nəfər atlının yüklü halda hərəkət etdiyini görərək onlarla danışmaq istəsələr də həmin şəxslər əşyalarını və kisələri ataraq ərazidən uzaqlaşıblar. Biz əraziyə baxış keçirdik. Baxış zamanı ərazidə bir ədəd qanunla qırmızı kitaba düşmüş, qanunla qadağan edilmiş qonur Qafqaz ayısının dərisi kəsilmiş vəziyyətdə başı üzərində dərisi aşkar olundu. Ondan əlavə olaraq ərazidə ov aləti, bıçaqlar, müəyyən bıçaqlar və onların geyim əşyaları aşkar olundu. Əraziyə əlavə baxış zamanı ərazidə bir ədəd ov tulası görüldü və ov tulası da tərəfimizdən götürüldü. İlkin araşdırmalara görə qanun pozucularının Quba rayonu Qonaqkənd sakinləri Fariz Rəhmanov, Aydın Nəsirov və Cimi kənd sakini Pir Məhəmməd Neymətov olduğu müəyyənləşib. Bu vətəndaşlar haqqında toplanmış materiallar hüquqi qiymət verilməsi üçün Azərbaycan Respublikası Baş Prokurorluğuna göndərilmişdir. Təbiətə dəymiş ziyan hesablanır orada. Təbiətə dəymiş ziyan 1200 manat təşkil edir. 1200 manat təşkil etdiyi üçün də 1000 manatdan yuxarı olduğu üçün də hüquq mühafizə orqanlarına aidiyyatı tədbir görülməsi üçün hüquq mühafizə orqanlarına təqdim olunur sənədlər. Şöbədən bildirildi ki, qonur ayılar azlıq təşkil etdiyindən adı qırmızı kitaba salınıb. Bu ayıların ölkə ərazisində ovlanması qadağandır. Tehran Orcuoğlu, Məhərrəm Feyzullayev, Xaçmaz.